Müştərilərimiz, xoş gördük sizləri. Binə Savxozda Sırab yolu adlanan bir yerdə Məxmər çay evinə yaxın, bax belə gözəl, super şəxsi təmirli evimiz çıxıb satışa. Bəli, evimiz təmirdən yeni çıxıb. Keçək inşallah həyətinə. Ev super. Gördüyünüz kimi evimizin həyəti, qaraj hissəsi. Evimizin kvadratı həddindən artıq böyükdür. Keçən inşallah evin altının, yəni qarajından başqa da hər bir otağına giriş çıxış var. İnşallah yuxarı otaqlarından biləsiniz nə qədər aşağısında da eyni sayı var. Evimiz gördüyünüz kimi kürsülüdür. Super evdir. Maşallah olsun. Evin qiyməti də super da. Evimizin giriş hissəsi gördüyünüz kimi böyük. Maşallah olsun. Koridorda demək olar, zalda demək olar buna. Həqiqətən zövqünə dizaynla işlənilib evimiz. Keçəyim otaqlarla tanış edeyim. Burada yerləşir bir yataq otağı. Yəni, yataq otağı həddindən artıq böyük. Bu bizim qonaq otağımız. Oy maşallah olsun. Qonaq otağı da əla. Keçən inşallah göstərim sizə bu ikinci yataq otağımızı. Burada yerləşir bizim üçüncü yataq otağımızı. Bu bizim sanitar sanuzel qovşağımız, maşallah olsun. Aksesuarlarına kimi hər bir şey var. Bu da bizim mətbəx, geniş mətbəx. Evimizin qiyməti 85 min manatdan çıxıb satışa, profildə nömrəmiz var. Allah xeyir versin.